hikayenize giriş videomuza hoş geldiniz. Bu defa sizinle böyle günlük vlog değil de biraz daha çok hayatımın müxtəlif hissələrindən bəzi fragmentler çekip koymak istedim. İndi mən gedirəm üzgüçülüyə və sizə də biraz oraları göstereceğim. Sonra da video ilerledik ki görəcəksinlər eləyəcəyik. Aldım, indi suya girəcəm. Mən metodunu götürəndə çox da yaxşı üzücü sayılmaram. Çünki düz üzə bilirəm, amma effektiv üzə bilmirəm. Ona görə hələ də geriləsi yolum var. Amma belə həftədə bir dəfə gəlib çalışıram ki, belimə görə biraz hərəkət eləmiş olum. Belə. İndi də keçən dəfə sadəcə yarım saat üzə bilmişdim. Ümid edirəm bu dəfə biraz daha çox alınar. Deyəsən, tam sizi göstərə bilməyəcəm bu tərəfi, çünki cəmal düzən yerdə. Amma baxacağım, çalışacağım, əgər boş olsa. Deməli, 40 dəqiqə üzə bildim. Keçin öfəkindən daha çox uydu. Əslində, tam yorulmamışdım, sadəcə bilmədim daha hansı üzməkdə, hansı üsuldan eləyəm, daha çox sərbəst üzürdüm. Məncə ən yaxşı üzdüyüm odur. Delfin də üzməyə çalışdım. Təpənə yadımdan çıxıb, bürc eləyə də bilməyəm normal, ona görə onu eləmədim çox. Amma daha yaxşı olar ki, mən gələn dəfə videolardan falan baxım. Telefon üçün o su keçirməyən qabıq keyz almışam. Məncə onu gətirib onunla baxa-baxa izləmək olar. Yəni, baxa-baxa da hərəkətləri təkrarlamaq olar. Yəni, hələliyim bəllimsiz bu formada məncə eləmək olar. Belə, indi gedib duş almalıyam, sonra da evə. İndi Park Midwood'dayıq. Əslində bir yerdə gəzməyə gəlmişik, payız gəzintisində. Bayaqdan gəzirik, ona görə soyuqdur. İndi çay içəcəyik. Əsli Azərbaycandan bəzi şeylər gətirib çay içməyə. Onunla bir yerdə. Belə. Üzümdə keçmə olar. Bu arada sənin çayın da bəs su istidir. İçində ha, istə su var. Sən aç. Let's go for other chai today. Heute trinken wir other chai. Other tea. Başqa bir videodan hamıya salam. İstəyirəm bu videoda yaxşı bir fən seçək. Son bircə fəndim qalıb universitetdə. Çünki axırıncı semestrimdir. Bu semestr həm də mən magistr tezisdə yazıram. Baxaq, hansı fən alınır bu dəfə. Özü də bizim bu axırıncı semestrdə təzə fənlər əlavə elədilər. Ona görə maraqlıdır ki, görək hangisi güzəl olacaq. Hadi bakalım. Girirəm. Master Programs. International Management. Okay. Accounting Finance. Accounting Finance çıxıram. Mənə maraqlı deyil o ikisi də. Gəlin başlayaq. Information Management-dən.
Burada bizde birinci var, Management Information Systems. Bu fende bir defa girmiştim ama hiç imtihanına girmedim. Neyse, bu dersin saatleri benden çok vaxt üst üste düşmür. Ona göre biraz problemli. Bilmiyorum. Eğer başka fen kalmasa buna geri qayda bilərik. Geriye qayda indi. Okey, inanmıram bu fəni götürüm. Ümumiyyətlə bu professordan çox da xoşum gəlmir. Çox, necə deyim, bu ümumiyyətlə IT-də olanların bir xüsusiyyəti var axı. Nəyisə yazanda ancaq abbreviaturalarla izah edirlər, çox texniki olur. Mən heç deyil, mənə maraqlı deyil. Microstructure of financial markets. I don't think I'm interested, but okay, German anyway. Go out. Okay. Mobile business one. Bu eyni professordur. Bu fəndə bir dəfə getmişdim. Çox bərbad fənd idi. Mənlik deyil. Bu da okay, managerial one. Gəlin buna baxaq görək. Görək iqtisadiyyatdan. Okay, advanced management. Çox mənasız. Amma götürmüşəm artıq. Corporate development strategies. Bu müəllimi ümumiyyətlə bəyənmədiyimə görə. Mən bilən bu fən alman dilindədir. Bəli, alman dilindədir. İstifadə eləmirik. Bu fənni... Oo, bu fən... Ah, bu fən təzə fəndir. Bu mənə çox maraqlı gəlir. Bu fənlə fiziki olaraq gedib oturacağım. Baxacağım orada görüm nətərdir vəziyyət. Okay. Why do some marriages thrive? Görürsünüz, fikir verirsiniz. Bunları oxumuram bir boşa. Why do some marriages thrive and others and in the worst? But society's community marriages have one important thing. They involve more than one individual. Interesting, okay. Dr. Wolf. English, good. This is good. What is this? Einzel, Einzel, Einzel. Bu seminar tipli bir fəndir. Səhv eləmirəm, bu dərsi çox adam çox bəyənmişdi. Ona görə düşünürəm, bu fəni də götürmək olar. Mənim üçün çox da prioritet fəni deyil açığı. Amma hər ehtimala birinci yer, elə bil, bizdə prioritetləşmə vardı müraciət eləyəndə. Birinci yerə bunu qoyaram, ikinci yerə də bunu qoyaram. Və marketing analitikası. Görək burada nəsə yeni bir şey varmı? Çünki mən marketing analitikasının hər şeyini götürmüşəm demək olar ki. Heç nə yoxdur. Bunlardan bunu, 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 bunu götürmüşəm. Bu fən isə alman dilindədir. Götürə bilmirəm. Sabahınız xeyir. İndi saat 10'du. 10-15'de bir yoga dersim var. Ona gedirəm. Elə bil, getdiyim idman yerində elədi ki, oranın evi müxtəlif filialları var. Və hər filialda yoga dərsləri və yaxud da ümumiyyətlə fitness kursları falan olur. Və ödəniyiniz pula daxildir. Mən də dünən yoga matı almışam özümə. Axır ki, gəldim. Və istəyirəm ki, gedim. Çoxdan da yaxşı-yaxşı yoga eləyə bilmirdim. Hər dəfə təsəlik yoga eləyirdim, qısa kəsirdim də. Çünki o birisi yoga matı o qədər istifadə eləmişdim, bütün sökü-sökü olmuşdu da. Çünki onu artıq bura ilk dəfə gələndən bəri istifadə eləm. Təsəlik siz 3 il olub artıq. Nəysə, axır bu dəfə isə investisiya elədim. Yəni, nisbətdə daha çox pul ödədim yoga matına ki, yenidən almayım da. Həm də o vaxtı təzə gəlində mənim imkanım yox idi da özümə yaxşı yoga matı almağa. Ona görə getmişdim, 20 avro olub şey almışdım. Nəysə, indi mən getməliyəm kursa, yoga kursuna. Bir saat çəkəcək. Bir də bayaqdan öz-özümə deyirəm ki, başqa köynək geyinmədim. Bütün videoların hissələrində ağ rəngdə köynək geymişəm. Amma rahatlığıma düşkün biri olaraq o birisini, fərqli-fərqli günlərdən də bu videolar bu arada, onsa əvvəlində də demişdim də sizə. Və onu yürəm bu birisini geyinirəm, onu yürəm bu birisini geyinirəm. Bir də hava elə bir vəziyyətdədir ki, bilmirsən nə geyinəsən də. Düzü soyuqdur, amma məsələn, görsünüz qısa qoldayam bu dəqiqə, amma okeydir. Çünki belimdə çanta var, üstəlik yoga matı 3 kiloya yaxındır. Nəysə, belə, bir də belə bir şey var.
Mən istəsəm belə yoga matını daha çox yoga matı yox ya. Yoganı çəkmək istəsəm də məsələn indi kursa gedəndə çox yaxşı olar ki, onu çəkə biləydim. Amma belə şey mümkün olmur burada çox vaxt. Çünki başqaları bayaq başqa bir bu ilgiçilik hissəsində də olduğu kimi başqalarının gizlilik qaydaları məsələsi var. Yəni bu necə deyim sizə, başqa bir ölkədə məsələn bəlkə Azərbaycan, bəlkə Amerika, bu kimi ölkələrdə bu okey ola bilər. İnsanların vecində də olmur da çox, amma burada elə deyil. Yoga dərsindən çıxdım. Əslində planımda var idi ki, yogadan sonra orada idman eləyərəm həm də bellə bağlı olan hərəkətləri filan. Amma sonra elə oldu ki, bu yoga dərsi yin yoga imiş. Yəni daha sakit imiş, pasiv. Ona görə bütün səsimdən də gördüyünüz qədərindən daha çox sakitləşdiyim üçün bir də dedim daha gedib o hərəkətdə qızınmaq lazımdır, isinmək daha doğrusu lazımdır. Sonra ondan sonra o hərəkətləri eləmək falan bütün o bir saatlik yoga boşa gedəcəkdi də. Ona görə indi istəyirəm ki evə gedim və dərs oxuyum. Belə bir kağızım var. Kağız da deməyim, elektriklənən bir şeydir. Və divara yapışdırırsınız və yaza bilirsiniz orada. Lövhə kimi istifadə edə bilirsiniz. Mən də oktyabr ayı üçün lazım olan şeyləri qeyd elədim. Tezis, alman dili və iş. İndi keçəcəm alman dilini oxumağa. Onun əvvəl bir dənə şey qeyd edeyim. Bilirsiniz, bu boyda şeydə məndə problem yaradan nədir? Alman dili olsun, işdən tapşırıqlar olsun, sonra bu tezis olsun, mənim şəxsi həyatım olsun, içərisində görürsünüz, idmana getmək var, onu elə, bunu elə, dostlarla görür. Yəni, bütün bunları nəzərə alanda və evdəki işlər də var, evin yığışdırılması və s. yemək pişirmək kimisindən. Yəni, bunlar hamısı olunmalıdır və heç birisini çıxarmaq olmur. Alman dili imtahanı desəz, Alman dili desəz, Alman dili imtahanı dekabr ayında olacaq, dekabr ayının əvvəli və mən doğrudan da çox az hazırlaşıram və eyni zamanda istəyirəm ki, yaxşı olsun nəticə. Yəni, nəticədən, əslində, nəticə məsələsi deyil, imtahan mənim çox da vəsində vecimə deyil, sadəcə ümumiyyətlə bu dili öyrənməliyəm də mən, o məsələ var. Sonra iş olsun, işdə də gördüyüm şeyi yaxşı eləmək istəyirəm. Tezisdə də yaxşı mövzu tapmaq istəyirəm, yaxşı yazmaq istəyirəm. İdmanda da yaxşı olmaq istəyirəm, yogada da yaxşı olmaq istəyirəm. Yəni, bunların hər birisində insanın ən yaxşını ortaya qoymağa çalışması, bunu özündən gözləməyi doğrudan problem yaradır. Bir yerdə təbii ki, sızmalar olur nəticədə, axırda. Amma bunlar mənə üst-üstə gəlir. Bunların hamısını eləməli olduğum üçün heç birisini çıxaraq. Yəni, əlimdə olsa alman dilini qoyaram qırağa, tezisə fokuslanaram. Yəni, tezisi qoyaram qırağa, alman dilinə ancaq baxaram, bir də işə baxaram. Ümumiyyətlə, işə ataram qırağa, qalanlarına baxaram. Yəni, bunlar full-time şeylərdir hamısı. Amma neyliyək, bəzən də belə olur, amma bu bir keçid dönəmi olduğunu bilirəm mən də. Yəni, bu gələcək üçün belə olmayacaq böyük ehtimal. Görək. Bilmiyorum, görə bilirsiniz ama.
betrifft, etwa eine Nebenbeschäftigung, eine Weiterbildung oder ein nebenberufliches Studium. Der Anspruch auf Teilzeit ist in Teilzeit- und Befristungsgesetz geregelt. Videomuzun artık sonuna geldik. Arkadan görürsünüz yəqin. Səma çəhrayı rəngdədir. Çox qəşəngdir məncə. Qarşıda da quşlar uçur. Payızı da belə hiss edirik burada. Belə, özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənədək.